1918 1920 polkovnik leytenant şeylərə baxaq. 1918-ci il 2 yıl tarixində Daxili İşlər Nazirliyi yarandı və bu münasibətdə hər il 2 yıl tarixində polis günü kimi qeyd olunur. Mən də başdan cənab Ramin Usubov olmaqla bütün polislərin bayramını təbrik edirəm və mən də polis günümü zorətdə qeyd edirəm və hamınızı buna dəvət edirəm. Bunu da deyim ki, bu yaxınlarda zorətdə mənim seminarlarım olacaq. Buna da bütün yaşıtlarımı dəvət edirəm. Sağ olun. Zorətdə xoş istirahətlər.